Aprilin 1'inden 2'sine geçen gece Azerbaycan Qarabağ bölgesine temas hattından baş veren kısa müddetli döyüşlerde Azerbaycan güdretli ordusu işgal altında olan bir neçə kent ve strateji ehemmiyyatlı yüksəklikleri ele geçirmiştir. Neticede Azerbaycan Respublikasının silahlı güvvelerinin bir neçə əskeri qəhrəmancasına şehit olub. Onlardan biri de şəhərli zirvəsinə ucalan Cəlilabad rayon Məlik Qasımlı kent sakini şehit Nəsirov Royal İmranoğlunun bugün aprelin 9-unda doğulub boya başa çatdığı kentdə nəşi torpağa tapşırılıb. Qeyd edək ki, şəhid Nəsirov Royal İmranoğlu 16 Mart 1997-ci ildə Cəlilabad rayon Məlik Qasımlı kəndində anadan olub. 2015-ci ilin iyul ayından səfərbərlik və hərbi xidmətə çağırır üzrə dövlət xidmətinin Cəlilabad rayon şöbəsində həqiqi hərbi xidmətə çağırılıb. Tərtər rayonunda yerləşən cəbhəyanlıq təməs xəttində gərgin döyüş zamanı xidməti borcunu yerinə yetirərkən qəhrəmancasına şəhid olub. Dəfn mərasimində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Əzizov, icra hakimiyyətinin kollektivi və hüquq-mühafizə orqanlarının rəhbərləri, o cümlədən Milli Məclisin deputatları, həmçinin şəhidin qulluq etdiyi hərbi hissənin əsgəri və zabitləri, eləcə də millərlə rayon sakinləri iştirak ediblər. Şəhidin müdav mərasimində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Əzizov çıxış edərək şəhidin ailəsində dərin hüzünlə başsağlığı verib. Torpaqlarımızın müdafiəsinə uğrunda şəhid olmuş Rüyal Nəsirov xatirəsi Cəlilabadlıların qəlbində həmişə yaşayacağını bildirmişdir. Ölkəmizin başçısı, möhtərəm prezidentimiz sağ olsun. Bir daha doğrudan da bu millətlə fəxrləşir və doğrudan da dünya millətləri Azərbaycana bir daha sübut oldu ki, Azərbaycanın özünün öhdəsində olsa, Azərbaycan qısa müddət ərzində öz torpaqların bu igidlərimizlə, bu şanlı ordunun ləyaqəti ilə xilas edə bilər. Mən düşmən qarşısında başa çıxmıram, mən torpağım qarşısında başımı dik tuturam və deyirəm vətən sağ olsun. Şəhidimiz dəfn olunarkən silahlı qüvvələrin əsgərləri havaya yayılıb atəş açıb. Səfərbərlik hərbi xidmətə çağırış üzrə Cəlilabad rayon şöbə rəisi polkovnik Həsrət İsmayılov tərəfindən Azərbaycanın üçrəngli bayrağı şəhidin atasına təqdim edilib. Allah rəhmət eləsin. Mənim bu günləri oğlum şəhid olmalıdır. Şəhid olmalı, fəxr edirəm. Çünki vətənim uğrunda şəhid olacaq. Torpağım uğrunda şəhid olacaq. Eşq olsun mənim vətənimə. Mən söz verdim. Mən bu dəqiqə öz canımla, qanımla, vicdanımla, namusumla bu dəqiqə hal-hazırda bizim Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev əmri gözləyirəm, əmr versəm, mən öz axırıncı damla qanıma qədər mən torpağımda döyüşməyə mən hazıram. Bu günləri fəxr edirik ki, bizim də torpağımızdan, yəni bizim doğulduğumuz bu torpaqdan, yəni Məlik Qasım torpağından biz də şəhid verdik Qarabağ torpağı uğrunda. Biz bu günləri fəxr edirik. Hər birimiz də bu günləri, müsəllər əskəriyim, mən bu yaşımda, 60 yaşım var mənim. Bu gün hazıram ki, vətən yolunda ayağa qalxmağa. Ali Baş Komandanı, hörmətli prezidentimiz İlham Əliyev cənablarının əmrini gözləyirik. Birbaşa biz hamılıqla, yəni ayağa qalxıb cəbhə bölgəsinə göndəririk. Allah rəhmət eləsin bizim balamızı. Başımız sağ olsun, bütün ölkəmiz sağ olsun, prezidentimiz sağ olsun. Qarabağı Allah qoysa İmam Hüseyn xatirinə alacaq, ermənilərə dağ çəkəcək. İnşallah, inşallah Allah bütün şəhidlərə rəhmət eləsin. Allah rəhmət eləsin, vətən sağ olsun, başımız sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qardaşımız Allah için, vətən sağ olsun. Mən də bir şəhid qardaşı olaraq
çok gurur hissedirəm ki, mənim qardaşım zirvələrin ən yüksəyi olan şəhidlik zirvəsinə yüksəlmişdir. Və buna ona bildirmək istəyirəm ki, qisası yerdə qalmayacaq. İndi mənim yaşım belə düşməsə belə əsgərliyə, şimdi indi də hazıram ki, mən Qarabağ torpaqları uğrunda mübarizə aparaq, mübariz olum. Kamran Kamiloğlu, Asif Göytəpəli, Region 3 Xəbər, Cəlilabad.